Bugün sizə Hacıbəyovlar nəslindən olan bir şəxs haqqında danışacağam. Hacıbəyov soyadına Azərbaycan mədəniyyətinin müxtəlif sahələrində rast gəlmək olar. Məsələn, həmin nəsildən olan Osman Hacıbəyov teatrımızın inkişafında xüsusi rola malikdir. O, ömrünün 40 ilə yaxın bir müddətini teatrda keçirib. Gənc tamaşaçılar teatrında bir-birindən maraqlı rolları ifa edib. Həmin rollara misal olaraq Mirzə Fətəli Axundzadənin Hekayəti Müsyo Jordan və Dərviş Məstəli Şah tamaşasında Şahbaz bəy, Çiçəkli Dağ tamaşasında Elşən rollarını göstərmək olar. 1956-cı ildə çəkilmiş O Olmasın Bu Olsun filmində isə epizodik tələbə obrazını yaradıb. 1969-cu ildə Gənc Tamaşaçılar Teatrının 50 illiyi münasibəti ilə Osman Hacıbəyova Azərbaycanın əməkdar artisti adı verilib.